بسم الله الرحمن الرحيم. Bu kiçik köhnə qayığa sığışmır sənin böyük ruhun, ey Adəm oğlu. Qarşıda işıqlar içində olan o nəhəng gəmi səni gözləyir. Mindinsə qurtuldun, çatanmadınsa batdın. Həzrət Peyğəmbər buyurur, mənim əhl-i beytim Nuhun gəmisinə bənziyir. Minənlər qurtuldu, minə bilməyənlər batdı. Minmək istəyənlər qurtuldu, istəməyənlər qərq oldu. Və buyurur, mən sizin aranızda iki əmanət qoyuram. Allahın kitabı və əhl-i beytim. Onlar heç vaxt bir-birindən ayrı düşməyəcəklər. Quran və əhl-i beyt.